Paytaxtda Qaradağ rayon polis idarəsi 10-cu polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Lökbatan qəsəbəsi ərazisində Sədərək ticarət mərkəzində Abşeron rayon sakini olan qadının içərisində 440 manat olan pul qapısını uğurlamaqda şübhəli bilinən Bakı sakini Nəriman Məmmədov saxlanılıb. Nərimanov rayon polis idarəsi 17-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində isə marşrut avtobusunda Bakı şəhər sakininin cibindən mobil telefonunu uğurlamağa cəhd göstərən paytaxt sakini əvvəllər uğurluğa və narkotiklə əlaqəli cinayətlərə görə məhkum olunan Nizami Dadaşov saxlanılıb, hər iki faktla bağlı araşdırma aparılır.